Salam değerli dostlar, hər birinizi xoş gördük, hər gününüz uğurlu olsun, düşərli olsun. Saf niyyətiniz, xoş niyyətiniz hansı istiqamətdədirsə qoy həyata keçsin. Ancaq saf niyyətlər, Allaha xoş gedən niyyətlər. Bugün konkret mövzudan danışmaq istəmirəm. Fərqli aspektlərdən bəzi məlumatları nəzərinizə çatdırmaq istəyirəm. İlk öncə bildirim ki, o gün danışdığım o səfərbərliklə bağlı artıq demək olar ki, ölkədəki qolu silah tutan bütün kişilər hərbi komissarlığa gedib özlərini qeydiyyata aldırıblar ki, müharibə başlayarsa getməyə. Şəxsən mənim o kənddə olan bütün sinif yoldaşlarım nəzərinizə çatdırım ki, 50 yaşdan yuxarı olanlardır, hamısı yazdırıb. Və hətta hərbi komissarlıqda mübahisə ediblər ki, Ermənistanda yazılan kimi arxa qapıdan çıxanda avtomat verirdilər. Siz niyə vermişsiniz? Deyiblər ki, gözlüyün, o da olacaq. Lazım gəlsə, o da olacaq. Tək o biri lazımdan olmasın, bu gerçək lazımdan olsun. Qürur vericidir. Yəni, lağa qoyurdular ki, gedən olmaz, neynəməz. Ən çox da o ara qatan trollar var. Siz erməni olanları bilirəm, dilimizdə qəşəng yazırlar, əksəriyyəti kiril əlifbası ilə yazır, amma təmiz yazanlar da var, heç bilmirsən ki, erməni belə təmiz yaza bilər. Elələr də var, öz içimizdən olanlar da var, eləsi var sadəcə fərqlənmək üçün nəsə bir fikir yazır, görsən o da ziyanlı çıxır, zərərli olur və dostlar, mənə çox müraciət elədi, yəqin ki, rəylərdə də gördünüz, dedilər ki, elə siz də əgər dövlətdəki o trolları 5-ci kolonu təmizlənməyini belə istəyirsə, birinci elə özünüzdən başlayın ki, burada yerli-yersiz yazanlar var, təhqir edənlər var, ədəbsiz yazanlar var, onları ləğv elə. Mən bugün 151 nəfəri blok elədim. Konkret ad da yoxdur. Ad olan var, amma baxırsan ki, Nazan Nazanova məsələn, elə bir ad yox. Asif Asifov. Bilirsən ki, yalancıdır. Eləsi var, nə bilim, ayım sənsən, günəşim sənsən, asfalt döşəmə, nə bilim, belə-belə adlar və baxırsan, görürsən ki, heç abunəçisi də yoxdur. 3 ildə ancaq 3 dənə rəy yazıb, o da mənim profilmə. Deməli, 3 ildir zapaz üzr istəyir, ehtiyat bir profil açır. Hücum eləyir, sonra çıxıb gedir. Onların hamısını 151-i yenə davam eləyəcək. Bəlkə 1500 olsun, 2000 olsun. Mənim üçün fərq eləmir. Mən ilk gündən demişəm, bura abunəçi yığmaq üçün gəlməmişəm. Bura insanların bacardığım qədər, istədiyim qədər, bəlkə də yanlışımla, doğrumla, səhvimlə, düzümlə insanların mariflənməsi yolunda, beyninin açılması yolunda, həqiqəti görmək yolunda nə bacaram, onu eləyəcəm, bildiyimdən, oxuduğumdan, yenə deyim, təbii ki, mən də insanım, yanlışım ola bilər, nəyəsə münasibətimdə səhv ola bilər, amma bacardığımı eləyəcəm. İndi artıq mən biraz da ürəkli işləyirəm, çünki ilk öncə düşünürdülər ki, bu ancaq bürç kanalıdır, baxmayaraq ki, devizimiz belə idi, hər şeyi çəkirik, hər yeri çəkirik. Yəni, bu kateqoriyaya astrologiya daxil ola bilməz təkcə. Hər şeyi, yəni gündəmdə olan, aktiv olan, yəni diqqət mərkəzində olan bütün hadisələri çəkməyə çalışırıq, insanlarımıza yerindəcə çatdırmağa çalışırıq. İstər sosial problem, istər Qarabağımız, istər siyasi müstəvidə baş verənlər, istər yenə deyim, sosial problemlər, hər bir şey, mənəvi dəyərlər, tarixi zənginliyimiz, dünyada baş verənlər, qeyri-adi hadisələr, o cümlədən astrologiyada var. Bilirsiniz, bugün ona görə yenə deyirəm, ürəklə işləyirəm ki, baxıram, görürəm, məsələn, gündəlik bürcə 20 min adam baxır, amma o siyasi çıxışlara 30 min adam baxır. Bu artıq o demək ki, insanlar siyasi dünya görüşünü, görüşü formalaşmış insanlar artıq baxırlar. Məsələn, elə adamlar var, açıq mənə deyir ki, mən bürcə inanmıram, bürcə baxmıram, amma digər şeylərə baxıram, çəkdiyiniz reportajlara, sujetlərə, çıxışlara olsun. Hər kəsin öz yanaşması var. Mən bundan heç vaxt incimirəm. Amma təhqir olmayan bir şeydən yazmaq, dünənki videoma üstündən 14 saniyə keçib, 14 saniyə, halbuki 11 dəqiqə danışmışam, 14 saniyə keçəndən sonra kimsə yazdı ki, boş-boş danışırsan.
bir axıra qədər qulağa sonra ya qulaq asmırsan bir razılaşmıram falan frazada razılaşmıram. Məsələn Şahsmal Xətai ilə bağlı filmimizi bəyənməyənlər oldu. Hansı özə iradlarını da dedilər, argumentləri qoydular ortalığa öz baxışlarına görə. Bu gözəldir. İnsanlar polemik aparır, razılaşmır, fakt qoyur. Bizdə əks faktımız varsa onu qoyuruq ya da susuruq. Yəni ki razılaşırıq. Razılaşmadığımız məqamlarda dilə gətiririk. Artıq bu gözəldir. Bizim saytlar var, YouTube kanallar var ki, hər gün görmüşsünüz də saytlar var ki, hər gün bürç qoyur, amma siyasi bir saytdır, internet portalıdır. O deməkdir ki, hər gün bürç verən elə mütləq bürç kanalı olmur ki, sadəcə bizdəki fərqlidir ki, biz peşəkarcasına yanaşıb yazırıq, hesablayıb yazırıq, özümüz yazırıq. Başqaları kim oturub elə özündən yazmır. Biraz təcrübəmiz var hər halda. Fərq budur. Amma yəni bu tək bürç kanalı deyil. Yazardım astrologiya, diqqət çəkərdi. Bürçlər kanalı yazardım. Nə bilim, bürçlər dünyası var belə kanallar. Yazardım belə diqqət çəkərdi. Bürç çərçivəsində olmayacaq. Sadəcə astrologiyanın insanların maariflənməsində, inkişafında, əqidəsinin sürətlənməsində, doğru olmasında misilsiz xidmət olduğuna görə ondan da istifadə edirəm. Amma bugün baxıram, mən həmişə arzulayırdım. Dedim ki, kaş yadınızdasa çıxışlarımda da daimi izləyicilərimiz bilir, dedim ki, elə siz ancaq baxırsınız bürçlərə. Burada faciəmizdən, dəhşətlərimizdən danışırıq, baş verənlərdən danışırıq, bu hala niyə düşməyimizdən danışırıq, amma ona 2000-3000 adam baxır, amma o bürçlərə daha çox adam baxır, bürçlərə, görüm sabah mən nə gözləyir, ulduzlar nə deyir. Təməl prinsiplərindən qaçmaq idi o. Amma bugün, maşallah, görürüm artıq fərdi çıxışların son vaxtlar böyük əksəriyyəti artıq keçib. Ermənilərin yalvarışları başladı. Video artıq 80 mini keçib. Bu artıq insanların siyasi marağının artmağından irəli gəlir. Bu məni fərəhləndirir. Çünki belə düşünən mütləq bir müsbət sonuca varacaq. Mütləq. Mən bəzən deyil, insanlarla söhbət edəndə deyil, axı indiki durumda biz nə edə bilərik? Heç bir hərəkət eləməyə imkan vermirlər, hər yerdə məhdudlaşdırırlar. Onda deyirəm, bir dənə əqidənizdə olanı, doğruları saxlayın, əqidə dəyişməsin. Zamanı gələndə, yəni ətrafınıza da yayın, zamanı gələndə görəcəksiniz ki, hamı qalxdı ortaya. Gördünüz mitingdə, o boyda xalq qalxdı, bir dənə lider olmadı ki, o normal onu idarə eləsin. İnsan elə gəlir, qışqırır, Qarabağ bizimdir. Mübariz, şəhidlərimiz, şəhidlər ölməz, vətən ölməz, belə deyirdi, amma nəsə gözləyirdi. Sonra deyirlər, filan yerə niyə girdi, filan yerdə niyə filan şey törətdi, o enerjini çıxartmaq üçün biri kimisə dinləməli idilər. Mən uzaq idi, yoxsa tribunaya çıxıb bir kəlmə deyərdim ki, ay cəmat, burada kifayət qədər təxribatçı var, onların məqsədi odur ki, polislə qarşı durma yaransın, binaların şüşəsi qırılsın, xahiş edirik. Oturur. Mən bilirəm ki, ondan sonra oturardılar. Yalvarardım, nə bilim, başqa şeylər deyərdim. Amma uzaq oldu mənə, həm də biraz utandım açığı. Amma orada bir nəfər heç olmasa, bir millət vəkili çıxardı orada danışardı, nə gözəl olardı. Məmurlar olardı, la, prezident gələrdi, xalq onu lap sevərdi. Prezident gəlib çıxış edərdi ki, siz nənəm, dəstəkləyirəm, eşq olsun. Necə ki, Erdoğan eləyir, necə ki, Putin eləyir. Gözəl olardı, amma təəssüf ki, heç də həmişə istədiklərimiz olmur. Belə, indi bu xəbərlər, çoxlu xəbərlər var üzümüzə gələn həftə. Çox maraqlı hadisələrin, deyərdim ki, sensasiyon hadisələrin iştirakçısı olacaq. Bəzi izləyicilərimiz də soruşur ki, siz demişdiniz ki, gələn il, yəni 2020-ci il üçün yenə də nazirlərdən çıxan olacaq, yenə də icra əsas episentri istefaların icra başçıları olacaq, olur, yenə davam olacaqmı? Təbii ki, hələ ilin ikinci yarısına tədə keçmişik, payıza doğru daha sürətli hadisələr olacaq, daha, belə deyim də, sensasiyon hadisələrin iştirakçısı olacaq, şahid olacaq, davam edində Elmar Məmmətyarov, onsuz da çıxmalıydı, Səhiyyə Naziri çıxmalıdır, bəzi səfirlər uzaqlaşdırılmalıdır ki, nəinki Azərbaycan müdafiə edir, Azərbaycanın bəlkə də əleyhinə, ziyanına iş görür. Hətta neytral qalmağı belə
ziyanlıdır. Qarabağla bağlı görürsünüz, hətta Rusiyada, Amerikada, Almanya'da, Düsseldorf şəhərinə mən baxdım, çox möhtəşəm bu Qarabağa görə miting keçirdilər, aksiya keçirdilər, küçə boyu neçə kilometr getirir. Bütün Düsseldorf şəhəri bundan xəbərdar oldu. Şuarları da çox vaxt Almanca deyirdilər. Bunun özü gözəldir. Bəzi yerlərdə ermənilərinə qarşı durma oldu. Yəni paylarını verdilər, necə deyərlər. Amma hər halda polis də hətta həqiqəti bildiyinə görə ancaq erməni o təxribatçılarını həbs edib apardı, yaxud da oradan uzaqlaşdırdı. Bunun davamı da olacaq. Yaxşı gələn həftə inşallah gələn həftənin sonunda yenə də təhlil edəyərik. Yaxşı hadisələr bir-birini əvəz edəcək. Ümumiyyətlə qarışıq hadisələr. Bir də pandemiya ilə bağlı mənim devizim birisi dəyişməzdir. Virus yoxdur, karantin var. Bu karantinin yenidən uzadılması böyük narazılıq yaradıb. Hətta millət vəkilləri səviyyəsində, bəzi məmur, ictimai xadimlər səviyyəsində etiraz olunur. Əgər mitingdə o boyda 100 minlər yığışdı ora bir şey olmadısa, demək ki, uzatmaq olmaz da, söz tapa bilmədim. Yəni, bu qədər kəskinləşdirmək olmaz. Məsələn, bəzi millət vəkilləri dedi ki, maska məcburi olsun, amma qalan hər yer işləsin. Əziyyət çəkir. İnsan bəs düşünmürlər ki, biz insanlar nə ilə dolanırıq, şəhərə çıxa bilmirik, iş yox, güc yox, oturub evdə bəs bu insanlar necə dolanır? Razılıq qılınca kəsər. Bunun bir sonu olmalıdır. Bu insanlar çox əziyyətdədir. Yəni, mən oradan buradan tapıram. Bəs elə adam var, ümumiyyətlə təcrid olunmuş şəkildədir. Mən bir dəfə də dedim, artıq qapını deyib, yarım çörək verə bilərsiniz, nə bilim, pul verə bilərsiniz. Çox yerdə, yəqin ki, siz də şahid olmuşsunuz. Üstəlik də su probleminin olması, bu gün ərzində bugün, bu bazar günüdür, insanlar susuz qalıb, dəhşətli dərəcədə. Susuzluq, bu belə bir şey olar, bina evində insanlar su tapmır, içməyə, yummağa, bir istifadə eləməyə. Bu da insanları ağır duruma gətirir. Mən düşünürəm ki, bax, bu karantini təzədən 5-inə qədər uzadılması çox insanların infarktına səbəb olacaq. Çox insanların ağır xəstələnməyinə səbəb olacaq. Dərhal təbii ki, adını yazacaqlar, koronavirusdan öldü. Nədən yazılar yazsınlar, özləri bilər, amma öldürmək olmaz insanları. Xüsusən də nə bilim, o aktiv insanlar var da, ora gedən, bura gedən, iş görən, ora-bura qaçan, onsuz da cəmat çörək daşdan çıxarır. Yəni, biz əziyyətimizin 1%-in, 2%-in qiymətini alırıq. Heç olmasa qoy onu işləsinlər, alsınlar. Hər halda düşünürəm ki, biraz o deyir, qərara yenidən baxılar. İndi dünyada belə bir şey, Azərbaycan məlumat verib ki, Azərbaycanda ikinci dalğa başlayıb, filan yerlərdə qutarıb, Avropada kefdədir hanı. Azərbaycan ikinci dalğa başladı, nə bilim, nə oldu, nə oldu, bu qədər eləməyində. Bu şovdu, başladı da, gör neçə aydır gedir. Bunu saxlamaq lazımdır. Qarışıq mövzu demişdim əvvəldə, bu da qarışıq mövzu, hər şeydən biraz. Əsas odur, xahişinizi yerinə yetirdim, müraciətinizi yerinə yetirdim, trolların, şübhələndiyim trolların, söhüş yazan insanları çıxartdım. Yen olacaq, çünki iblis qiyamətə qədər Allah möhlət verib. Amma yen olacaq, yenə də zərərsizləşdirəcək. Hər halda, əgər 1000 bəyənmə olursa, 20-30 bəyənməmə ona qalib gələ bilməz. Ona görə də, nə deyim, özünüzdən müğayət olun, yenə də görüşərik.